Azərbaycanı tanıyaq və tanıdaq deyərək yenidən görüşünüzə gəlmişik. 2006-cı ildə orta təhsilimi Humanitar və Texniki Təmayül Liseyi Eynazlı rayonu bitirmişəm və həmin ildə Azərbaycan Dövlət Neft və Sənaye Universitetinə daxil olmuşam. Kompüter mühəndisliyi ilə ixtisasım. İngiliz sektor. Balakən rayonu Nizamadın 1 saylı tam orta məktəbi 2016-cı ildə qutarmışam. Həmin ili Azərbaycan Texniki Universitetinə qəbul olmuşam. İxtisasım menecment. Maraqlarınız var mı? Hobbiləriniz? Var. Buyurun. Rəsm. Rəsm? Ooo, rəsm əsərləri çəkirsiniz. Hansı janrda? Peyzaj. Peyzaj? Xoşdayım, çəkirəm. Yağlı boyla çəkirsiniz, akvarellə? Daha çox karandaşla çəkirəm. Əlavə? Maraqlarınız yoxdur. Var. Boş vaxtlarımda əsasən üzgüçülüklə məşğul oluram. Elə mi? Bir də ki, kompüterdə. 2006-cı ildə Balakən rayonu Nizami adına 1 nömrəli tam orta məktəbi Rus bölməsinə daxil olmuşam. 2017-ci ildə həmin məktəbi qızıl medalla bitirmişəm və hal-hazırda Adam Universitetində Dövlət və İctimai Münasibətlər ixtisasında 1-ci kursda təhsil alıram. Məqsədimiz birdir, Azərbaycanı tanımaq və tanıtmaq. Bu məqsəd üçün oxumağa, öyrənməyə, çalışmağa dəyər.